Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Toya gedib gələnə qədər həyat yoldaşım ölübdürülür. İçəri girəndə birinci sözü olub ki, oxuya bildim. Axşamaz xəbər verir ki, bu sözləri əməkdar artist Cavanşir Məmmədov söz baz verilişində qonaq olarkən həyat yoldaşı haqda deyib. Müğənni bildirib ki, hər dəfə məclisə gedəndə xanımı narahat olur. Bu səsdir. Səslə zarafat etmək olmaz. Boş nəfəsli getdi bir də gəlmədi. Xanımım sənətimin gücünü bilir. Onu toyda tanımışam. O da məni orada görüb bəyənib. Dörd qardaşım bir bacısı olub. İmkanlı ailədən idi. Biz nişanlananda İncəsənət Universitetinə qəbul olmuşdu. Təhsilini davam edib etməməyini İncəsənət adamı olduğuma görə mənimlə məsləhətləşmişdi. Mən də ona bir ailədə bir İncəsənət adamı olsa bəsdir dedim. Bir kəlmə bunu dedim.